Rusiya aviaşirkətləri, o cümlədən dövlətin nəzarətində olan Aeroflot, qərb dövlətlərinin tətbiq etdiyi sanksiyalara görə başqa ölkələrdən ehtiyat hissələri ala bilmədikləri üçün sahib olduqları təyyarələri ehtiyat hissələri mənbəyi kimi istifadə etməyə başlayıb. Bildirilib ki, Aeroflotun Boeing 737 və Airbus A320 təyyarə modelləri digərlərinə nisbətən daha çox ehtiyat hissələri tələb edir. Ona görə də lazım olan hissələr bu tip təyyarələrin digər modellərindən alınıb. Rusiyanın təyyarə parkının əksəriyyətini qərbdə istehsal olunan təyyarə modelləri təşkil edir. Onların arasında A320 Neo, A350, Boeing 337 Max və 787 kimi yeni nəsil reaktiv təyyarələr var ki, bunlar da daim yenilənməli olan texnologiyaya sahibdir. İyun ayında Rusiya hökuməti hava yolu şirkətlərinə xarici istehsal olan təyyarələrin ən azı 2025-ci ilə qədər uçuşunu davam etdirmək üçün bəzi təyyarələrdən ehtiyat hissələri kimi istifadə etməyi tövsiyə edib. Bir təyyarənin hissələrini götürərək digər təyyarəni uçurtmaq prosesi yararsız təyyarələri milad ağacına çevirmək kimi tanınır. Bu nadir təcrübəyə tez-tez maliyyə çətinlikləri ilə bağlı müraciət edilir. Məlumata görə Rusiyanın Asiya və Yaxın Şərq ölkələrindən ehtiyat hissələri almaq perspektivləri də zəif görünür. Bu ölkələrin qərb dövlətlərinin ikinci dərəcəli sanksiyalar qorxusundan Rusiyaya material tədarükünü qəbul etməyəcəkləri düşünülür.